İslam dininə görə dilənməyi bir gəlir mənbəyinə çevirmək doğru deyil. Dilənmənin düzgün yol olmadığına dair müxtəlif hədislər var. Bəs dilənçiyə pul vermək günahdır, yoxsa savab? Dostlar, bu sualın cavabını bilmək istəyirsinizsə, videonu sona qədər izləyin. Amma videoya keçməzdən öncə kanalımıza hələ də abunə deyilsinizsə, abunə olmağı unutmayın. Bal min bir dərdin dərmanıdır. Astaranın Miki kəndi təmiz balın ünvanıdır desək yanılmarıq. Arıçı Vüsal Hüseynzadənin min bir zəhmətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vurmaqla əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. İlahiyyatçı Ramil Əliyev bizim Yol Info saytının açıqlamasında bildirir ki, dilənçiyə pul verməklə sədəqəni, zəkatı bir-birinə qarışdırmaq olmaz. Zəkat İslam dininin şərtləri arasındadır və maddi vəziyyəti yaxşı olan hər kəs verməlidir. Bugün dilənən hamının ehtiyacı varmı, yoxmu bilmirik. Amma hədislərdə və bəzi ayələrdə istəyəni əlboş qaytarma deyilir. Məsələn, Duha surəsinin 10-cu ayəsində deyilir ki, əl açıb istəyəni əsla əlboş yola salma. Burada önəmli olan yardım edəcək gücümüz varmı, dilənən şəxsin ehtiyacı varmı və s. bu kimi məsələlərdir. Elə yenə Duha surəsində deyilir ki, yetimi əsla əzmə. Bu o deməkdir ki, yetimin ehtiyacı vardır, mühtacdır. Buna görə də yetimi əlboş geri qaytarmaq olmaz, bu savabdır. İlahiyyatçı qeyd edir ki, bugün dilənçiliyi işə çevirən insan çox olduğu üçün kimin ehtiyacının olub-olmadığını bilmək çətindir. Biz dilənən şəxsin vəziyyətinə baxıb qərar verməliyik. Ehtiyac sahibi olduğunu hiss ediriksə, verə bilərik. Bəzən dilənən birinin bizdən daha varlı olduğunu öyrənirik. Bəzən də əlil rolunu oynayan şəxsin əslində sağlam olduğunu görürük. Bu insanları gördükcə özümüzü aldanmış hiss edirik. İslam dini işləməyən, bir tikə çörəyə razı olan, başqalarına yük olan müsəlmanları yaxşı müsəlman hesab etmir. Dilənmək və dilənçilik qadağan edilir. Dilənçilik, tənbəllik və xalqın yardım hissini istismar edir. İşləmədən oturub başqasından nəsə gözləməyin özü böyük günahdır. Hər bir pis iş insanın mənliyindən və şərəfindən bir parça alıb aparır. Heç bir ehtiyacı olmadığı halda əl açıb dilənənlərin vəziyyəti daha ağırdır. Çünki onlar dilənməklə şərəf və etibarlarının kökündən yox olmasına və müflis vəziyyətinə düşmələrinə səbəb olurlar. Buna görə də kasıblara, acizlərə yardım etməyi əmr edən İslam dini, kasıb olmayanların və ehtiyacı olmayanların dilənməsini qadağan edib.